şans verilseydi size prezidentten ne istiyordunuz? Ben hal-hazırda gəncəm işçizəm. Mən istəyərdim ki, mənə iş şəraiti yaradılsın. Mən bu ölkədə ən azından işsiz qalmayım. Çünki universiteti bitirmişəm, hal-hazırda işsizəm. Cəmaatın borclarını, banka olan borclarını üstündən xətt çəksin. Allah ona can sağlığı versin. Elə mən özüm də yəni Heydər Əliyev, İlham Əliyevin ideyalarına sadiq olan bir adamım. Çünki haqq Allahla danışmaq lazım. Bunun həddindən artıq özü də yoldaşlar çox böyük işlər görüblər bu xalq üçün, bu dövlət üçün. Onu danmaq, Allahı danmaq kimi bir şeydir qızım. Vətənimiz yaxşı olsun, Qarabağımız alınsın. Biz gənclər üçün iş şəraiti çoxaldılsın. Yəni mən məsəl üçün özüm ali təhsiliyəm, lakin öz ixtisasıma görə iş tapa bilmirəm. Çox çətindir. Hər kəs istəyir ki, təcrübəli olsun. Ancaq işləməyən bir insan üçün nə təcrübəsi olur? Universiteti təzə qutaran insan nə təcrübəsi olsun? Yəni bir də ki, insanların hüquq azadlıqları bərpa olunsa yaxşı olur. Bir də ki, bəzi şeylərin qiymətləri çörək qalxıb, nə bilim bir çox şeylər qalxıb. İnsanlar necə deyim, imkanı yoxdur da ödəyə bilsin bəzi çox şeyləri. Ona görə istəyirəm ki, insanların şəraiti yaxşılaşdırılsın. Ölkədə həmişə əminəmanlıq. Yəni onun biz həmişə dəstəkləyirik. Onun siyasətini bəyənirik. Çox çox düzgün qərarlar qəbul olunur, sərəncamlar verilir. Qarabağ torpaqlarımızı geri alma alsın. Alsın. O yurdundan, yuvasından pirik düşmüşlər, yurduna, yuvasına qayıtsınlar. Bu dəqiqə ən böyük problem bu dəqiqə işdir də, yəni hamının iş yeri olsun, hamı da ailəsini yaxşı dolandırsın. Uşdu bu xalqımız yaxşı yaşasın da, mən də onların içində. Prezidentdən heç nə istəməzdim, ona uzun ömür, can sağlığı, fəaliyyətində uğurlar arzulayardım. Özünüz üçün bir şey istəməzdiniz? Mənim həyatda hər şeyim var, mənim üçün prezident hər şey eləyib.